bağlanmışdı, ayrılamıyordu. Ondan sonra dedim ki sen yoluna ben yoluna ayrıldım. Bu uşaq. Ölürdüm də bu uşaq üçün, nə asan. Amma bilsən necə? Bu. Hə. Uşaqda axı elə bir. Yo 25 yaşı var. Bu şəkildə eləşib. Amma bilsən necə? Rami mənə o qədər bir qəşəng sevgi verirdi ki, o qədər belə aşırı sevgi verirdi ki də. Ona görə elə ki onun o verdiyi aşırı sevgiyə görə mən şey olurdum belə. Necə deyim sənə? Aşıq olurdum. Deyirəm, sən onu həqiqətən sevirsənmi, yoxsa onun sənə sevgisi, onun sənə verdiyi rahatçılıq ki var, və onu sevirsən? Onu sevirəm. Çünki bax, kuafirə getmək istəyirəm, gəlir alır maşından. Restorana getmək istəyirəm, maşından alır. Nə istəyirəm, hazırdır. Bu paltarı istəyirəm, onu alır. Telefon istəyirdim, getdi, saat gibi xəbərim olmadan telefon aldı. Demişdim, ev aldı. Gözəllik mərkəzi üçün yer baxırdı. Martın 8-nə gözəllik mərkəzi istəyirdi. Hani o qədər mənim belə istədiyim hər şey olurdu ki, və o qədər ilgi göstərirdi ki, evdən düşürdü, yazırdı. Bu insan işinin, gücün, hər şeydə məni yazırdı da. Məsələn, demirəm, BBC gəl bugün onlara gecə qonaq. Gecə deyib ki, mənim dostum avariya olub, çıxıb mənim yanıma gəlib bura. Və ya nə bilim, məzarlığa gedir, məni izləyir. Dostlarına oturur, məni izləyir canlı. Hara gedir, sürekli yazır, xəbər verir. O qədər belə ilgi göstərdi ki, ilgi manyağı elədi mənə. Hani bir insana durmadan hər şeyi şey eləyərsən, ilgi verərsən, adam bilmir nə oynayacağını. İndi bir dəqiqə sadəcə necədir bilsən? Mən düzün deyim, onu nə bir dəfə yazmamışam, vaxtacı nə şey eləməmişəm də. İndi bir dəqiqə sadəcə şey gibi gəlir mənə. Hani mesaj gəlində ki, Ramin mi yazdı acaba? Hani bildin mi? Mesajın içində darıxıram. Dilbaşı, bağlı.